Hamı bilsin ki, bizim xalqımızla hörmətlə davranmaq lazımdır, hesablaşmaq lazımdır. Biz heç kəsə tabi olmayacaq və heç kəs güman etməsin ki, bugün sabah kimsə bizi özünə tabi edə bilər. Ümummilli lider Heydər Əliyevə məxsus olan bu sözlər Milli Təhlükəsizlik Nazirliyinin Yevlax rayon şöbəsində orqan əməkdaşlarının peşə bayramı ilə əlaqədar təşkil olunan tədbirində səsləndirilib. Ümummilli lider Heydər Əliyevin 23 mart 1997-ci il tarixli sərəncamına əsasən hər il 28 mart tarixi Azərbaycan Respublikası Milli Təhlükəsizlik Orqanları əməkdaşlarının Peşə Bayramı günü kimi qeyd edilir. Bu münasibətlə Milli Təhlükəsizlik Nazirliyi Yevlax rayon şöbəsində tədbir keçirilib. Öncə şöbənin əməkdaşları Ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstələri düzüb və ehtiramlarını bildiriblər. Daha sonra Milli Təhlükəsizlik Nazirliyi Yevlax rayon şöbəsində keçirilən tədbirə Yevlax rayon icra hakimiyyətinin başçısı hüquq mühafizə orqanlarının əməkdaşları və digər qonaqlar qatılıblar. Mərasimdə çıxış edən Milli Təhlükəsizlik Nazirliyi Yevlax rayon şöbəsinin rəisi polkovnik Babək Məmmədov Peşə Bayramı münasibəti ilə həmkarlarının ünvanlarına təbriklərini çatdırıb. O Milli Təhlükəsizlik orqanlarının keçdiyi şərəfli tarixindən söz açıb. Bildirib ki, 1919-cu il mart ayının 28-də hərbi nazir Səməd bəy Mehmandarovun və baş qərargah rəisi Məmməd bəy Sulkevicin imzaladıqları 157 saylı əmrlə Müdafiə Nazirliyinin General Quartermaster şöbəsində kəşfiyyat və əks kəşfiyyat bölməsi yaradılıb. Ümummilli liderimiz Heydər Əliyevin 23 mart 97-ci tarixli sərəncamına əsasən 1919-cu ildə Azərbaycan Demokratik Respublikası Hərbi Nazirliyinin baş qərargahı tərkibində ilk xüsusi xidmət orqanı olan kəşfiyyat və əks kəşfiyyat bölməsinin yarandığı gün 28 mart Azərbaycan Respublikası Milli Təhlükəsizlik Orqanları əməkdaşlarının Peşə Bayram günü elan edilmişdir. Ölkənin milli təhlükəsinin təmin işində bugün Milli Təhlükəsizlik Nazirliyinin rolu və yeri barədə daha aydın təsəvvür yaranması üçün təhlükəsizlik orqanlarının keçdiyi çətin, ziddiyyətli, eyni zamanda şərəfli tarixi yolun ən mühüm mərhələlərini qısa nəzər salmaq yaxşı olardı. Daha sonra çıxış edən qonaqlar Peşə Bayramı münasibəti ilə təhlükəsizlik orqanlarının əməkdaşlarını təbrik ediblər. Sonra Yevlax rayon icra hakimiyyəti adından Milli Təhlükəsizlik Nazirliyi Yevlax rayon şöbəsinin əməkdaşlarına fəxri fərman və hədiyyələr təqdim olunub. Şahin Qurbanzadə, Ramin Ələsgərov, LTV Yevlax.